Əleykum əssalam və rahmetullahi və bərəkatuhu. Bəli, oxuya bilərsiniz. Xəstə olan kimsədir və ona Fatihə surəsini və ümumiyyətlə Quranın özü hamısı şəfadır. Sadəcə xüsusi ayələr, surələr var ki, onlardan birisi də ki, Fatihə surəsidir oxunması. Necə ki, sahabələr radiyallahu anhum bir gün səfərə çıxırlar və onlar bir qövmün yanından keçdikdə onlara deyirlər ki, bizi qonaq qəbul edin. Onlar da qəbul eləmirlər. Onlar da gedirlər, biraz aşağıda otururlar. Sahabələr, radiyallahu anhum. Və biraz sonra bunların adamlarından, bu qövmün adamlarından birisi gəlir, onlara deyir ki, bizim padşahımız xəstələnibdir. Sizdə bir şey varmı ki, yəni onu əqrəb sancıb, sizdə bir şey varmı ki, ona sağaldası? Əbu Səid Əl-Xudri radiyallahu anh deyir ki, məndə var deyir. Amma əvəzində qoç istəyirəm. Və onlardan 30 dənə qoç götürür, gedir Fatihə surəsini oxuyur. Və sahabələr onu yemirlər o qoçdan. Hətta Peyğəmbər sallallahu əleyhi və səlləm yanına gəlirlər ki, Peyğəmbər sallallahu əleyhi və səlləm onlara nə desin? Və Peyğəmbər sallallahu əleyhi və səlləmə deyəndə Peyğəmbər sam deyir ki, "İnnə haqqə mə əxəzdum əleyhi əcrən kitabullah." Sizin yəni əcir, ücret götürdüyünüz ən haqlı şey Allahın kitabıdır. Və deyir ki, hardan bildin ki, o ruqyədir deyə. Sahabə radiyallahu anhu deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm gülür və deyir ki, sən deyir, hardan bildin o ruqyədir deyə. Və bu hədis var və həmçinin sahabələrin, sələflərin əməlləri var buna ki, Fatihə surəsinin şəfa olması və ruqyə olması barəsində. Ümumiyyətlə, bütün Qurandan eləyə bilər. Bütün Qurandan eləyə bilər. Yəni, bunu edə bilər. Daha yaxşı olanı, yəni xəstənin əlinə və yaxud da ki, özü xəstənin əlini və ya başqa birisi əlini xəstənin başına qoyub o cür oxuması, başına əl sürtərək, yəni ki, o əl sürtərək gəlibdir. Bir dəfə belə sürtməkdə, bir dəfə belə sürtmək, əl qoyub oxumaq yox. Və yaxud da ki, ağrı olan yerə sürtmək gəlibdir və yaxud da inşallah bu suya oxumağı da edə bilər və həmçinin oxuyub belə yavaşca tüpürür və sonra bədəninə sürtə bilər. Yəni bu da inşallah icazəlidir.